Amerikanın Azərbaycandakı keçmiş səfiri və hazırda George Mason Universitetinin Şəhər Siyasət və Hökumət Məktəbində dərs deyən Professor Richard Kozlariç nəticənin gözlənilməz olduğunu deyib və bir müşahidəsini paylaşıb. Hələ mən Azərbaycana səfir olduğum vaxtda 1994-1997-ci illərdə belə hazırki Mərkəzi Seçki Komissiyasının sədri, Prezident aparatında ən yüksək vəzifəli 4 məmur və Daxili İşlər Naziri eyni vəzifələrdə idilər. Bu səbəbdən ölkədə demək olar ki, dəyişiklik olmayıb deyən keçmiş səfir seçki günü küllü sayda pozuntuları sosial şəbəkələrdə gördüyünü qeyd edib. Bugün gecə saatlarında Aralıq dənizində yerləşən Amerika, İngiltərə və Fransa hərbi gəmilərindən Suriyanın Şam və Homs şəhərlərinə 100-ə yaxın raket endirilib. Raketlərin 10%-i məhv edilib. Rəsmi Pentagon Suriyanın kimyəvi silah istehsal edən təsisatlarının hədəfə alındığını bildirib və hücumun bir dəfə üçün nəzərdə tutulduğunu açıqlayıb. Rəsmi Dəməşq isə iddiaların əksinə olaraq heç bir kimyəvi silah istehsal etmədiyini bildirib. Real Partiya olaraq bəyan edir ki, seçkin institutunun tam sıradan çıxarılması xalqımızın və dövlətin gələcəyinə ən ciddi təhdidlərdən biridir. Bunun məsuliyyəti tamamilə İlham Əliyev və indiki hakimiyyətin üzərindədir. Respublikaçı Alternativ Partiyası bəyan edir ki, 11 aprel 2018-ci ildə baş verən seçkilərin nəticəsi xalqın istəklərini və real siyasi vəziyyəti əks etdirmir və siyasi rəqabət olmadan baş tutan seçki prosesi prezidentin legitimliyini şübhə altında qoyur, deyə sənəddə vurgulanır. Rusiya Amerika və Avropaya qarşı sanksiyalar hazırlayır. Rusiyalı deputatların bir qrupu Amerikanın son sanksiyalarına cavab olaraq yeni qanun layihəsi hazırlayıblar. Bunu Dövlət Dumasının spiker müavini deyir. İvan Melnikov aprelin 13-də jurnalistlərə bildirib ki, qanun layihəsi Birləşmiş Ştatlardan və müttəfiqlərindən Rusiyaya mal və xidmətlərin idxalını, iqtisadi əlaqələrini məhdudlaşdıracaq.